özünü Fövqəladə Hallar Nazirliyinin polkovnik rütbəli əməkdaşı kimi təqdim edərək Türkiyənin Marmaris bələdiyyəsinin sədri Mehmet Oktayla görüşən Rəzı Məhməddli beynəlxalq axtarışa verilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov deyib. Daxili İşlər Nazirliyi rəsmi süzürib ki, Rasi Məhəmmədli əvvəllər Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə məhkumluq həyatı yaşayıb. 2021-ci ilin noyabr ayından tələduzluq maddəsi ilə beynəlxalq axtarışa verilib. Rasi Məhəmmədlinin yerinin müəyyən edilib saxlanılması istiqamətində müvafiq tədbirlər həyata keçirilir. Xatırladaq ki, Türkiyənin Marmaris bələdiyyəsinin sədri Mehmet Oktay sosial şəbəkədə etdiyi paylaşımda bildirib ki, 2021-ci ilin avqust ayında Türkiyədə baş verən meşə yanğınları zamanı Azərbaycanın Fövqəladə Hallar Nazirliyi nin polkovniki Rasim Məhəmmədli rəhbərlik etdiyi heyətli Marmarisə gedərək təbii fəlakətlə mübarizə aparıb. Mehmet Tokta həmin şəxslə yenidən görüşdüyünü yazıb. Bələdiyyə sədri özünün FHN polkovniki kimi təqdim edən şəxsə plaket təqdim edib və görüşdən çəkilən fotoları sosial şəbəkədə səhifəsində paylaşıb. Bələdiyyə sədrinin paylaşımından sonra Türk mətbuatı məsələ ilə bağlı araşdırma aparıb. Məlum olub ki, heç bir mənbədə Azərbaycanın Fövqəladə Hallar Nazirliyində Rasim Əhmədli adlı şəxsin işlədiyinə dair məlumat yoxdur.